Günahsız insanlar buraxılmalıdır. Bizə lazım olan öldürülənlər şəhidli yad almalıdır. İşgəncə bizə ağır işgəncə verirlər. Burada görsənəm gizlərimiz, hamısı nə qədər əsgərlərimiz var. Bəziləri qorxurlar, danışmırlar. Yəni ağır işgəncə verirlər. İstintaqın Tərtər Hərbi Prokurorluğunda aparılması, hökmün Gəncə Tərtər Hərbi Məhkəmələrində çıxarılması və s. səbəblərdən dolayı Tərtər işi adlanan hərbi qulluqçuların bir qisminin vətənə xəyanətdə ittiham edilərək işgəncələrə məruz qalması prosesində zərər çəkmiş şəxslərdən biri olan Nemət Məhərrəmov gördüyü işgəncələrdən danışıb. Bildirir ki, onu avtomobili ilə ermənilərə silah daşımaqda təqsirləndirilərək işgəncələr verilib və bu əməli boynuna alması tələb edilib. Təfərrüatlar video reportajda. Hansı əsgər sarıqsansa erməni olaraq boynuma almalısan. Mən deyirəm, mənim insandan xəbərim yoxdur. Buna baxmayaraq, Hikmət İslamov əmr verir ki, yavay, bu adamı böyük danışdırın, sonra mənim yanıma gəlir. Mən dedim, yəni də mənim xəbərim yoxdur. Hikmət İslamov mənim yoxdur, mən yıxıldım artıq yerə. Mən artıq yıxıldımdan sonra mənim bütün paltararımı soyundurdular. Mən çapaq bədənlə, mənim başladılar üstümə qoyulmaya. Döndürdülər, gözümü bağladılar, əlimi bağladılar. Ayağımı bağladılar, mənə top verdilər. Bir neçə saat mənə top verdilərdən sonra artıq məni qaytardılar, yenə Hikmət Həsənovun yanına. Hikmət Həsənov dedilər, bir şey boynu varsa, döyməyə, elləməyə. Hikmət heç nə bilmirəm. Həm mən döyüşsəzsə, öldürsəzsə, mənim heç nədən xəbərim yoxdur. Buna baxmayaraq, yenə başladılar, mənə ağır işgəncə verdilər. Dəmri qızdırırlar, basırlar bədəmə, deyirlər ki, boynunu almalısan. Deyirəm, xəbərim yoxdur, yenə verməyəm. Mənə ağır işgəncə verdi, qutarandan sonra Quliyev Elçin, Mətləb oğlu. Gətirdilər, valide anam. Mənim oğlum, bax, nəyə görə ən çox bura yığılmır. Təkrar-təkrar basıran aksiyalar gedirik. Bax, Nemət Məhərrəmovun yanında mənim oğlum işgəncə ilə öldürdürdür. Öldürülənlər adansa Hikmət Həsənov orada olubdur, Teymur Məmmədov orada olubdur. Qiyas Abbasov. Qiyas Abbasov orada olubdur. Və yaxud ki, sarı patinkarlar kimdir? Mən gedib ikinci Ərəbov məhkəməsi görürəm ki, sarı patinkarlar prokurorluqdur. Və yüksək vəzifəli hərbiçilərdir. Amma bu günləri mənim bax gözünün qabağında günahsız yerə övladım öldürülür, qatillər ortalıqda gəzir. Bizim bu gün yığılmaq əl atqın səbəb o ki, baxın bu hərbiçilərin hər birinə olmazın işgəncəsi verilib, öldürülən öldürülür, amma qatillər ortalıqda gəzir. Qatillər tutulmur, bax tələbimiz odur. Günahsızlar içəridə yatır. Günahlılar, qatillər çöldə gəzir. Günahsız insanlar buraxılmalıdır. Bizə lazım olan öldürülənlər şəhidli yad almalıdır. İşgəncə, bizə ağır işgəncə verirlər. Burada görsənəm gizlərimiz, hamısı nə qədər əsgərlərimiz var. Bəziləri qorxurlar, danışmırlar. Yəni ağır işgəncə verirlər. Və yaxud elə Sevinç xanım vurguladı. Mən may ayının 8-9 olardı Tərtər prokurorluğundaydım. Tərtər prokurorluğunda mənim dizi üstə saxlamışlar. Prokurorun özü mənim dizi üstə dizimin altına kondanələr tökürdü ki, sən bu vətən xainliyi, maddə 274-ü boynuma al, sənə heç nə eləməyə. Deyirəm, mən yaxşı, mən nəyi boynuma alım? Deyir, Anar Allah verdiyib, dediyi şeylər boynuma alım. Deyirəm, Anar Allah verdiyib, nədir? Deyir, Anar Allah verdiyib, deyir ki, Gizir Məhərrəmovun Çeşka markalı maşınla erməniyə silah sürsat keçirmişik. Yəni orada elə bir ərazidir ki, yəni dərə təpədə aydı normal qırıntavoy yolda çeşkan sürmək olmur. Prokuror da beyninə qoyub ki, təpəli yerlə çeşka markalı maşınla siz erməniyə silah, Azərbaycandan silah sürsat aparmışsınız. Deyirəm, mənim heç nədən xəbərim yoxdur. Mənə döyürlər, yenə də top verirlər. Yəni ondan sonra bir neçə saatdan sonra Sevinç xanımı gətirdilər. Yəni Sevinç Babazaydan gətirdilər. Mən də orada dizi üstə elə Tərtər prokurorluğunda qapının girişində məni saxlamışdılar. Asobu orada Hümbət Məmmədov var idi və tanımadığım prokurorun işçiləri var idi. Dedi ki, Asobu gələn xanım budur. Bir neçə saatda Sevinç xanıma ağır işgəncə verdilər. Ondan sonra məni götürdülər, apardılar başqa bir yerə, orada işgəncə verdilər.